Hər kəs salam dostlar, mən Rəşad. Bundan əvvəlki videodan xatırlayırsınızsə, mən Milan şəhərində idim və hal-hazırda da Milan şəhərindən çıxmağa çalışıram. Milanın Malpensa hava limanına gedirəm və nəyə görə maşın sürürəm bura gedərkən, indi onu izah eləyəcəm. Kameranı da qoymuşam bura. Həqiqətən başıma çox qəribə şeylər gəldi. Hər tərəf çox qaranlıqdır, çox qəribə bir yoldu. Ümid edirəm, yəni sifətimi görürsünüz, burada işıq yandırmışam. Bir tərəfdən də belə xəritəyə baxıram ki, düz yolda gedim. Çünki hal-hazırda çox az vaxtım var hava limanına çatmağa. İstədim yolda da sizlə danışım, başıma nələr gəldi. Sizin üçün keçən video, mənim üçün isə bir təxmini 7-8 saat əvvəl mən Milanın Malpensa hava limanındaydım. Gecə saat 12-də təyyarədən düşdüm. Bir tərəfdən də belə yola baxıram. Çünki heç tanımadığım yerdir. Çox qəribə gəlir burada maşın sürmək. Gecə saat 12-də mən təyyarədən düşdüm. Gözləmək istəyirdim Malpensa hava limanında. Çünki mənim səhər 8-ə, yəni təxmini 2 saat sonraya Budapeştdə uçuşum var. Dedim ki, elə oturum hava limanında gözləyim 8 saatı. Ondan sonra da Budapeştə gedəcəm və oradakı adamlarla danışdım. Dedilər ki, burdan qatar gedir Milanın mərkəzinə, min get, 50 dəqiqəlik yoldur. Məsələn, qatarı tapa bilmədim, avtobus var idi oradan da. Avtobusla saat elə təxmini 1-in yarısında mən çıxdım hava limanından, dedim Milanı 1-2 saat gəzərəm. Ondan sonra da dala qayıdaram, bir də dedim o qədər hava limanında gözləməyim. Tez-tez danışmağa çalışıram, çünki vaxtım da çox azdır, birazdan çatacam hava limanına. Nəysə, düşdüm avtobusla, getdim Milan Katedralına. Gecə saat təxmini 2-də, 3-də dedim orada oturum, bir kofe içim, özümə gəlim. Ondan sonra da yavaş-yavaş gəzib elə avtobusda dayanacağından bu onların dediyi Milan Central Bus Station-dan, yəni bildiyimiz avtovağzal, qırağında da dəmir yolu vağzalı var idi. Oradan da gedərəm təzədən Malpensa hava limanına. Axırıncı dəfə təxmini saat 5-də, yəni 1 saat 40 dəqiqə əvvəl mən Milan Katedralının yanındaydım. Belə də heyecanlı danışıram, çünki doğrudan çox qəribə oldu. Mən saat 5 tamamda, gecə 5 tamamda Milanın tam mərkəzindən çıxdım. Üzü yuxarı bu mərkəzi avtovağzala tərəf. Baxdım avtobusdan 15 dəqiqə göstərdi. Ayaqla da 15-20 dəqiqə göstərdi. Deməli ayaqla yavaş-yavaş gedərəm mən. Mən elə bilirdim ki, bu gələndə avtobusda düşdüyüm yerlə gedəcəyim yer eynidir. Ona görə də yavaş-yavaş gedirdim, çünki dedim yeri zaten tanıyıram. Amma elə deyilmiş. Nəsə getdim mən ora biraz 5-15-də təxmini çatmışdım ora. Demə ora deyilmiş. Onun tam arxasındaymış. Bir iki nəfərdən də soruşdum, heç kim də ingilis dili bilmir. Bir tərəf adamlardan soruşdum ki, bəs burdan Malpensa hava limanına necə gedə bilərəm? Göstərdilər ki, mənə bu dəmir yolu vağzalının tam arxasındadır avtobus gedəcəyi yer. Gələndə burada dayanır, amma gedəndə o bir tərəfdən gedir. Nəsə qaça-qaça getdim ora. Çatdım avtobus vağzalına. Mənə dedilər ki, artıq sənin avtobusun gedib. Gecikmisən 5:30 falan 10 dəqiqə gecikmişdim. Dedim yəqin gözləyirlər, yox gözləmirmişlər. Bunlar da gedəndən sonra mənim uçuşum 8:20-dədir. Bu dəqiqə elə qəribə yollardan gedirəm ki, danışdığım yadımdan çıxır. Yəni çox da bilmədim protiv yola girdim, hansı yola girdim, amma gedirəm nəsə. Həmin avtobus mənim üçün son avtobus idi, çünki ondan sonra gələn avtobuslar artıq çatmırdı. Dedilər ki, növbəti avtobus gələcək 6:50-də. Mən də 6:50-də ona minsəydim, 7:50-də Malpensa hava limanına çatırdım. Mənim uçuşum 8:20-dədir. Yəni 30 dəqiqə heç vaxt çatmırdı. Ona görə də dedim, nə edeyim? İşçidən soruşdum ki, bunun başqa bir yolu yoxdur. Yəni qatar və s. başqa bir şeylə gedə bilərəm. Avtobusdan başqa dedi, qatar var, o da işləmir indi. Bir taksi ilə gedə bilərsən. Taksi ilə o avtovağzaldan Malpensa hava limanına getmək. Bu proqramlara baxdım. Ən ucuzu Uber idi, 140 dollar. Dedim, yəni 140 dollar vermək çox mənalı. Dedim, ondan sonra uçuşu 3-4 saat sonraya dəyişim, avtobusla gedim, nə qədər cərimə varsa da ödəyərəm məcbur, başqa yolu yox. Orada 1-2 dənə Erasmus tələbələri var idi, onlar da mənim arxamca düşmüşdülər bu avtobus dayanacağını axtaranda, onlar da tapa bilmirdilər, onlar da avtobusun qaçırdı. Hər nəsə dedim, nə edeyim, yəni beynimdə 500 dənə belə ssenari quram. Dedim ki, yəni 100% uçuşu qaçırdım. Nəysə, tam bunu deyirdim ki, mənim yadınızdadırsa, Estoniyada da mən videolarda bu icarəyə maşın götürürdüm bir yerə getmək üçün. Onun məndə başqa bir proqramda var idi, hansı ki Avropa ölkələrində də istifadə edə bilirsiniz. Avtobus vağzalının düz yanında bu maşını tapdım və yəni heç düşünmədən maşını rezerv elədim. Oturdum maşına, dedim ki, özüm sürüb gedərəm, orada da elə hava limanında da saxlayaram, uçuşuma da çataram. Hal-hazırda saat 6:57-dir və mən artıq demək olar hava limanına çatıram. İstədim ki, bu kameranı da qoyum, burada danışım sizlərə nələr keçdi başımdan. Həqiqətən yəni çox bəxtim gətirdi bu maşını tapdım. Bu maşını tapmasaydım, yəni doğrudan da demək ki, belə proqramların telefonda olmağı insanın çox bəzən belə işinə yarayır. 18 dəqiqədən sonra hava limanına çatacağam, orada park eləyəcəm. Ondan sonra da minəcəm Budapeşt təyyarəmə, bir də yəni ucuz bilet almayacağam. Yadınızdadırsa Malpensaya 9 manata bilet almışdıq. Milandan 60 kilometr o tərəfdə imiş hava limanı, çox uzaqdaymış. Yəni əslində hava limanından çıxmasaydım heç bir problem olmayacaq. Sadəcə dedim, gəlmişəm bu qədər, ən azından gəlim şəhəri gəzim. Macaristanın məndə çox başqa bir yeri var. Mən Estoniyadan əvvəl 1 il Macaristanda oxumuşam, Budapeşt şəhərində, Erasmus Lorand Universitetində. Düzü universitet heç vaxt açılmırdı Covid-ə görə, həmişə onlayn idi dərslər. Amma sağ olsun o vaxt Macaristan məni tələbə kimi universitetlərinə qəbul eləmişdi Covid vaxtında. Həqiqətən yəni çox stres yaşadım da, heç yəni bu stresə dəymədi. Dedim yəni mütləq sizlərə danışıram, amma yəni bu maşını tapmağım böyük bir möcüzə idi də. Milan şəhərində 3 dənə maşın var idi xəritədə və biri mənim düz yanımda idi. Yəni bu dəqiqə çox sevincliyəm. Nəsə gəlin sizə də yolu göstərim belə. Belə bir yoldur. Götürdüyüm maşın da bu Renault.
Yəni bəxtimdən bu çıxdı, elektrikli maşındır. 68 kilometrdə elektriki qalıb. Yəni yol biraz uzun olsa çata bilməyəcəyi. Burada da belə yolumuzdur. Bu xəritədə 2 dəqiqədən bir donur belə, amma yəni göstərir yəni. Düzdür, tələsirəm, amma mahnını da qoymağı yadımdan çıxarmamışam. Bu mahnı çox önəmlidir, mənim stresimi aldı yolda. Həqiqətən bu dəqiqə qaçaqaç içindəyəm. Bir də Budapeştdə görüşərik inşallah ki, maşını mən park eləyib uçuşun qaçırmasam. Nəysə, sağ olun dostlar. Qaçaqaç da olsa, 1 saat sonra təyyarəyə çata bildim. Uçuşun vaxtı təxmini 2 saat idi. Avtobusdan 40 dəqiqə gec yola çıxıb havalimanına onlardan daha tez çatdığım üçün İtaliyanın bəzi xəbər qəzetlərində özümü görməyim çox xoş oldu. Zarafat edirəm, belə bir şey yoxdur, amma olsa yaxşı olardı. Bir az dincəldikdən sonra Budapeşti gəzməyə çıxdım. Çox Avropa ölkəsində olduğu kimi, burada da icarə maşın götürmək çox rahatdır. Budapeştin mənə ən maraqlı gələn hissəsi Macaristanın parlament binası idi. Əsas da bura axşamlar çox gözəl görsənirdi. Bu bina dünyadakı ən böyük 3-cü parlament binasıdır. Axır ki, Estoniyanın soyuğundan qaçıb, biraz isti yerlərə gələ bildim. Hava görürsünüz, çox yaxşıdır, hava çox açıqdır. Bulud yoxdur heç havada, günəşli bir havadır. Bu dəqiqə çox isti gəlir mənə hava. 5 dərəcədir hava, bu dəqiqə amma qısa qolla gəzə bilərəm, elə bir isti gəlir mənə. Bəlkə də belə havaya öyrəşmədiyim üçündür. Bu videoda istədim ki, Budapeştdə bir xatirə qalsın, vlog çəkim. Arxamda belə bir çay var, Dunay çayı. Bu çay Budapeşti iki yerə bölünür və həmin yerlər Buda və Peşt olaraq adlanır. Yəni Budapeşt. Hələ şəhəri çox gəzməmişəm, amma ilkin təəssüratlarım çox yaxşıdır. Çox bəyəndim şəhəri, arxitekturası çox yaxşıdır. Mənim bura əsas gəlmə səbəblərimdən biri də burada olan New York Cafe-dir. New York Cafe bir kofe mağazasıdır və təxmini 125 ildir fəaliyyət göstərir. Ümumən Avropanın ən qədim kofe mağazalarından biridir və içərisi çox möhtəşəmdir. Şəkillərini görmüşəm, bu dəqiqə internetə məşhur dam paylaşır. İndi buradan bir dənə belə metro ilə, sonra da tramvay ilə gələcəm ora, baxaq görək orada qiymətlər necədir, ümumən kofenin dadı necədir, yəni o qədər yəni internetdə tərifləndiyinə dəyirmi, yoxsa yox. İndi gəzirdim, burada belə bir park tapdım, çox maraqlı gəldi mən, heç vaxt belə bir park görməmişəm. Park düz deyil, yəni əyridir. Əyri bir park düzəldiblər və bunun yuxarısına da çıxmaq olur. Belə bir parkdır, indi kameradan çox da hündür olduğu görsənmir, amma həqiqətən hündürdür. Yavaş-yavaş qalxım yuxarısına, sizə göstərəcəm yuxarısını. Yəni çıxdıqca əməlli hündür olduğunu görürəm, tam aşağını görmək olur. İndi hündürlüyü qorxusun onlar varsa, biraz çətin çıxar bura. Tam aşağını görmək olur yəni. Axır ki, çıxdıq, ən yuxarıdayıq indi də. Çox qəşəy bir mənzərədir. Belə bir park, yəni mən heç vaxt təsəvvür eləyənməzdim, yəni ağlıma gəlməzdi ki, belə əyri bir park düzəltmək olar, amma adamlar düzəldib, burdan sonra hündürlüyü göstərim. Hündürlüyü də belədir, bütün şəhəri görürsünüz. Bura isə Macaristanın ən balaca metro qatarıdır. Bu arxamda gördüyünüz Macaristanın ən böyük meydanlarından biridir. Ümumən belə meydanlar Avropanın demək olar hər paytaxt şəhərində var, belə yadınızda da Finlandiyada da var idi. Əsasən belə heykəllər olur, atlı heykəllər. Burada da belə TikTok videosu çəkirlər. Budapeştin demək olar hər yerində belə küçə şovları görmək mümkündür. Gedirik New York kafeyə. Həmin kafe çox tarixi bir kafedir. 1894-də açılıb və dəfələrlə Avropada ən yaxşı kafelərdən biri olaraq seçilib, çox tarixidir. New York Cafe, girişi tam belədir. Çox qədimi bir binadır. Burada New York'dan olan bir şirkət gəlib Avropada ilk qərargahını açıb. Ondan sonra da düz bunu yanıb, dənə kofe shop açıblar. Həmin kofe shopda budur. Girə görə içəri qiymətlər necədir? Əməlli yəni axın var da, çox da sıra var, görə sırada gözləyəcəm heç. Gəldik, çıxdıq New York kafenin içinə, bu dəqiqə oturmuşam və içərdə dəhşət çox adam var yəni.
saat 11-in yarısıdır, bu qədər adam gəlib burada. Əsasən insanlar burada kofe sifariş eləyir. Yəni yemək yiyən yoxdur bu saatlarda. Yəni səhər saat 11-in yarısında bu qədər adam olması burada çox qəribədir. Amma içərinin dizaynını dəhşət çox bəyəndim. Yəni çox qəşəngdir. Muzeyin içində oturub kofe içirsiniz. İlk dəfədir yəni belə bir yerdə kofe içirəm. İndi gəlin sizə menyunu göstərim, ondan sonra da sifariş eləyəcəyik. Qiymətlər sözün düzü heç ürək açıcı deyil. Çox bahadır. Bura belə necə deyim? Turist trap kimi bir yerdir, yəni turist tələsi. Bütün turistlər gəlir bura, yəni bildiyimiz tələdir yəni. Amma yəni həyatımızda bir dəfə gəlinəsi yerdir. İnanmıram, bura hər gün gəlib, burada kofe içən bir adam var. Yəni ildə bir dəfə gəlinən bir yerdir. Gəlin sizə qiymətləri göstərim. Belə bir menyusu var, burada ən çox içilən New York Cappuccino, bir də New York Macchiato var. Burada bunların öz Macar forinti ilə yazıblar, 4000 Macar forintinə bunlar. Burada da, əsas burada onsuz da Macar, heç kim gəlmir bura. Macarlar böyük ehtimal evdə öz kofelərini içirlər. Burada əsas turistlər üçün Avro ilə yazıblar. Burada ən ucuz bir dənə kofe belə. 24 karat qızıllı New York Cappuccinosu 10 Avroya, yəni bizim pulların təxmini 18-19 manat. Burada da belə menyuda yeməklər və s. var. Burada məsəl üçün New York burgeri 18 Avro. Uzun baxdıqdan sonra burada yəni ən ucuz və sərfəli budur. 24 karat qızıl New York Macchiato ən ucuzu budur 10 avroya. Yəni təsəvvür edin ki, elə bir kafedir ki, qızıllı kofe ən ucuz kofedir. We'll go with two macchiatos. Two? Yeah. Okay. That's all? Yeah, that will be all. Təxmini bir 10 dəqiqədən sonra gəldi sifarişimiz. Bir dənə belə macchiatodur, bir dənə sudur, bir dənə də burada belə nədir o, bu qoqaldır, nədir o? Peçeni və ya qoqaldır, nə deyirsinizsə. Burada da belə macchiato üstündə də ki, New York yazılıb. Bunun üstündə olan belə qızıldır, bu yazı qızıldır. Yəni mənim nəyimədi qızıldan kofe içmək. İndi baxım görüm kofenin dadı necə olacaq. Kofedən əvvəl birinci bu, balaca bir peçeni var burada. Təxmini 1-2 qram, onun dadına baxım. Yəni, çox balacadır, amma dadı qəşək idi də. Bir dənə də olsa yeyərdim, amma heyif ki, bir dənə veriblər. Burada su nə əlaqə? Əslində buna espresso yanında verirlər bu suyu. Bu macchiato yanında su nə əlaqə? Çay da Allahın suyudur görək. İndiyə kimi içdiyim ən bahalı kofe olacaq. Mən yəni Starbucks-dan baha, Starbucks-da 5 avrodan baha mən kofe içməmişəm. Məsələn, çay bir dadına baxa görə necə olur? 24 karat qızıl. Nescafe olur 20 qəpiyə, üçü birində qoyursan, qarışdırırsan içdi su ilə. Yəni eyni odur yəni, indi yalan deməyəsəm. Ümumiyyətlə qızıl var ya, bir dənə belə qızıl var. Qızılın dadına baxım. Belə də, əvvəl yediyim qızıllar daha yaxşı idi, bu heç o elə yaxşı deyil. Yenə də eyni dadlı yəni, çox da dəyişim yoxdur. Heç də mənim ağız dadıma uyğun deyil, amma çox da xoşlamadım yəni. Oturub buradakı kafenin içindəki dizayna baxmaq belə məncə 10 avroya dəyir. Çünki içərini bir kafe kimi yox, muzey kimi görmək lazımdır. Çox yaxşıdır yəni içərinin dizaynı. Məsələn, gəlirsən burada oturursan, bir də Instagrama story paylaşırsan. Yəni, restoranın əsas məqsədi budur yəni, Instagram storylərinin üzərindən qurulub və burada bayaqdan baxıram, story çəkən hamının əlində iPhone 14 var. Bura gələn heç kim gəlib kofe içmir. Hamı şəkil çəkdirmə dərdindədir. Yəni içərdəki musiqilər də çox yaxşıdır. Əsas belə klassik musiqilərdir. Hər gün bunu içməsəm, yəni oyana bilmirəm. Və kafein içində də dress code var. Belə idman paltarı ilə çox belə, yəni short ilə falan girməyə icazə yoxdur. Əsas belə gündəliyi belə klassika yaxın geyimlə gəlsəz daha yaxşıdır. Amma inanmıram idman paltarı ilə gəlsən buraxmazlar, bəlkə də buraxarlar. Ya şortiklə icazə yox imiş burada da. Burada da o söhbət var. Burada da şortiklə icazə vermirlər yəni. Və beləliklə də videomuzun sonuna gəldik. Qısa amma maraqlı bir vlog oldu. Videoya like atmağı, növbəti videolardan xəbərdar olmaq üçün isə kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın və özünüzə yaxşı baxın.